Hər vaxtınız xeyirli olsun. Dostlar, sizə bir dənə əla bir yerdə, Xırdalanın ən gözəl, hündür bir yerində 4 otaqlı, 2 mərtəbəli, həyətinə 2 maşın girən, kupçalı, tam mülkiyyətli olan evimizi çəkib təqdim edirəm. Aşağıda bir hamam tualet, yuxarıda bir hamam tualet, zal, mətbəx, yuxarıda da 3 yataq otağıdır. Padvalına qədər var, kürsüsü də ki 4-5 daş kürsüdədir. Keç evlə tanış olaq, qardaşlar. Bu giriş hissədə, bax bu hissədə yerləşir evin zal hissəsi, bax burada zal hissəsidir. Qoşa daşla tikilib. Hazırda təmiri də superdir. Mətbəx hissəsinə baxın. Görün bu illikdə mətbəx varmı? Yəni mətbəxin illiyinə bax. Bütün pəncərələrin qarşısı açıqdır, öz həyətinə baxır. Orada olduğunun sanitar qovşağı. Pləkanın altı şkafdır. Pləkanın altı şkafdır. Keçər yuxarı mərtəbəyə. Yuxarıda da 3 otağımız, yataq otağımız var. Qalxdıq deməli yuxarıda bir pləkanın baş hissəsində sanitar qovşağımızdır. Əlavə. Buradan keçirik otaqlara. Deməli bir yataq otağı, ikinci yataq otağı, ora eyvan hissəsidir. Burada oldu böyüklər üçün üçüncü yataq otağı. 4 otaqlı, 2 mərtəbəli kupçalı həyət evimiz. Bu ev barədə kimin nə sualı varsa bizlə əlaqə saxlasın. Qiymətə gəldik. Qiymət 90 min manata. 90 min manata bu evə sahib ola bilərsiniz. Əgər alıcı olarsa qiymət eləyəcək. Sağ olun.